Salam, dəyərli izləyicilər, YouTube izləyicilərim. Bugün də çox maraqlı, çox aktual bir mövzu ilə görüşünüzə gəlmişəm. Mən Qasım Dolakəbatoğlu, Qasımova Nazlı. Bugünkü mövzumuz qaraciyər sirrozudur. Qaraciyər sirrozu bugün dünyada ölüm səbəbləri arasında 10-cu yerdə durur. Qaraciyər sirrozu nədir? Qaraciyər sirrozu normal işləyən qaraciyər toxumasının, qaraciyərin artıq öz funksiyalarının yerinə yetirə bilməməsi, elastiki qaraciyər toxumasının birləşdirici toxuma ilə əvəz olunması, yəni fibrozlaşması ilə səciyyələnən bir ağır qaraciyər xəstəliyidir. Və yaxud da qaraciyər sirrozu xroniki qaraciyər xəstəliklərinin son mərhələsidir, deyə bilərik. Qaraciyər sirrozunun ilk əlamətləri fibrozun əmələ gəlməsidir. Lakin fibrozdan da öncə qaraciyərdə iltihablanma olmalıdır ki, fibroz əmələ gəlsin. Deməli, birinci, hər hansı bir etioloji səbəbdən, müxtəlif etioloji səbəblərdən qaraciyərdə iltihab əmələ gəlir. Buna biz hepatit deyirik. Bu, sonra fibrozla əvəz olunur. Fibrozun 4 mərhələsi var. F0, F1, F2, F3, F4. F4 artıq qaraciyər sirrozudur. F4-də qədər olan bütün mərhələlərdə, əgər xəstə bizə müraciət edərsə, biz xəstədə fibrozu aşkarlayarıqsa, biz bunu həm qan testləri ilə aşkarlaya bilərik, həm ultrasəs müayinəsində aşkarlaya bilərik. Bu zaman biz xəstənin qaraciyər sirrozundan qorunmuş oluruq. Qaraciyər sirrozunun yaranmasının qarşısını almış oluruq. Lakin çox təəssüflər olsun ki, qaraciyərin sinir təchizatı zəif olduğu üçün fibroz dövründə xəstədə heç bir şikayət vermir. Lakin sirroz artıq başlayanda, F4 olanda bu bərkimə, düyünləşmə, xırda nodulyar və yaxud da ki, iri nodulyar görünümdə, buradakı maketdə də görə bilərsiniz, xırda nodulyar, iri nodulyar görünümdə qaraciyərin, bax, belə bir elastik toxuması bu cürünə forma alır, bərkimiş olur. Bu, həm qaraciyər toxumasında, həm qaraciyərin qanlanmasında, qan damarlarının sıxılmasında, qan təchizatının pozulmasında çox ciddi problemlər yaradır. Bu zaman sirrozun ilkin əlamətləri ortaya çıxır. İlkin sirroz dönəmi bu kompensə sirroz dönəmidir. Kompensə sirroz dönəmi nədir? Kompensə sirroz odur ki, hələ də qaraciyər öz kompensator mexanizmləri ilə öz funksiyalarını yerinə yetirməyə çalışır. Hələ də qaraciyərdə rezerv hepatositlər var. Hələ də qaraciyərin bütün hüceyrələri məhv olmayıbdır. Bu dövrdə hansı əlamətlər meydana çıxa bilər? Bu dövrdə qaraciyər ultrasəs müayinəsində qaraciyərin böyüməsi, dalağın böyüməsi, portal hipertensiya meydana çıxır. Və buna bağlı olaraq da qaraciyər testlərində yüksəlmə ola bilər və bu şikayətlər də bu klinikada xəstədə müxtəlif şikayətlər verir. Kompensə sirroz xəstələri hansı şikayətlərlə rastlaşa bilirlər? Bunlarda ümumi halsızlıq, zəiflik, bəzən temperatura, dərinin rəngində saralma, gözün seyirli qişasında saralma, ürək bulanma, qusma, bəzən dəridə qaşınmalar, burun qanaxmaları, diş ətlərində qanama kimi şikayətlərlə bizə müraciət edəndə biz xəstədə artıq sirrozun başlanğıcının diaqnozunu qoymuş oluruq. Bəs sirroz səbəbləri nələrdir? Qaraciyər sirrozunun deməli yaranma səbəbləri çox müxtəlifdir. Bunun başında biz bildiyimiz kimi dünyada və bizim ölkəmizdə virus hepatitləri gəlir. Xüsusən hepatit B deməli bunun başında gəlir. Çünki hepatit B olan xəstələrdə D virusu doğur. Bugünkü günümüzdə də D virusu ilə hepatit B bir yerdə koinfeksiya, superinfeksiya şəklində çox ağır gedişatlı olur. Çox pis proqnoz nəticə verir və beləliklə də xəstədə hətta 2 ilə də qaraciyər sirrozu yarada bilir. Virus hepatitlərindən başqa alkohol hepatiti, dərmanların toksik təsirinə bağlı toksik hepatitlər, autoimmun hepatitlər, qaraciyərin xolestatik xəstəlikləri, bundan başqa qaraciyərin genetik olaraq metabolik pozğunluqları, Wilson xəstəliyi, məsələn qaraciyərdə mis toplanması, bundan başqa qaraciyərdə dəmir toplanması xəstəliyi, hemoxromatoz xəstəliyi və bu siyahını uzatmaq olar. Qaraciyərdə genetik ferment çaşılmazlığına bağlı olan xəstəliklər. Bunların hamısı xronikiləşdiyi üçün qaraciyər sirrozuna gətirib çıxarda bilərlər. Bayaq biz danışdıq kompensə qaraciyər sirrozundan. Kompensə qaraciyər sirrozunda dedik ki, əlamətlər portal hipertensiya, hepatomegaliya, splenomegaliya kimi özünü göstərir. Qaraciyər testlərində də yüksəlmə ola bilər. Bəs dekompensə sirroz nədir? Dekompensə sirroz artıq kompensə sirroz irəlilədikcə dekompensə sirroza keçir. Yəni sirrozun ağır formasıdır. Artıq burada xəstələr ağır klinika ilə, ağır klinik tablo ilə həkimə müraciət edirlər. Bu zaman deməli portal hipertensiya bağlı olaraq xəstənin qarın boşluğunda maye toplanması, buna bir abdominal asid deyirik. Həmçinin portal hipertensiya bağlı olaraq qanın
Qaraciyərdə toxuması bərkidiyi üçün, qan damarları da öz quruluşunu itirdiyi üçün, qanlana bilmədiyi üçün qanı qaraciyərə gətirən damarlarda portal hipertensiya olduğu üçün qida borusunda mədənin damarlarında genişlənmə olur. Və çox təəssüflər olsun ki, bu xəstələr çox vaxtı bizə profuz qanaxmalarla, qida borusu varis qanaxmalarına müraciət edirlər və bunların həyatını bəzən də qurtarmaq mümkün olmur. Və dekompensiya siroz xəstələrinin də bir digər ən önəmli ağırlaşması qaraciyər ensefalopatiyasıdır. Qaraciyər ensefalopatiyası nədir? Qaraciyər ensefalopatiyası qaraciyərin toksik maddələri zərərsizləşdirici funksiyası pozulduğu üçün qaraciyərdə ammoniak zərərsizləşə bilmədiyi üçün qaraciyərin beyin əlamətləri baş verir. Bu zaman xəstələrdə hepatik ensefalopatiya yaranır. Əgər hepatik ensefalopatiya asit olan xəstə, varisləri olan xəstə vaxtında aşkarlanmasa, vaxtında bu sirroza səbəb olan etioloji amil, virusdursa da virus müalicəsi, alkoldursa alkolun kəsilməsi və digər amillər ortadan qalxmasa, dekompensiya siroz xəstələri çox ağır qaraciyər komasına girə bilirlər. Həmçinin daha da irəlilədikcə vəziyyətə ağır böyrək çaşnamazlığı, ağır qaraciyər ağciyər çaşnamazlığı da qoşularaq biz xəstələrə itirə bilərik. Ona görə vaxtında qoyulmuş diaqnoz həyat qurtarır. Vaxtında həkimə müraciət edin. Qaraciyər sirozundan qorunmaqdan ötəri ən az 6 ayda bir dəfə ultrasəs müayinəsi olun. Ən az 6 ayda bir dəfə qaraciyər testlərinizi yoxladın. Xüsusən də viruslardan yoxlanmaqda fayda var. Çünki hepatit virusları, artıq hepatit C virusu çox asanlıqla 3 aya müalicə edirik. Uğurlu nəticələrimiz çoxdur. Hepatit B virusunun isə yoxdursa da peyvəndi var. Bu sizi həm hepatit B-dən qoruyacaq, həm D-dən qoruyacaq ki, hansı ki bu virus bugün qaraciyər sirozunun əsas səbəbidir. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti videolarımızı gözləyin.